Sumqayıtda avtobuslara ödənişlə bağlı dəyişikliyin olunacağı xəbərini ötən gün təqdim etmişdik. Bu şəhərdə ictimai nəqliyyatda kart sisteminə bu ilin sentyabrından keçirdi. Amma bir neçə aydan sonra məlum oldu ki, bəs ödəmə aparatları işləmir. İndi Türkiyədən yeni aparatlar gətirəcəklər. Çalışmayan aparatların sayısı 200-dən çoxdur. Təsəvvür edin, bir neçə aydan sonra sifariş olunan yeni aparat həm də əlavə xərç deməkdir. Bəs biz özümüzü niyə xərcə salırıq? Öyle bu birinci dəfədən keçəndən belə biz əziyyət çəkdik. Lazımsız oldu da, yəni ki, kartlar işləmədi. Bir iki avtobus da olsaydı, yaxşı işləsəydi, hamısını eləsəydi, lap yaxşı. Kart lap yaxşı. Amma indi belə kart yaxşı işləmədi. Bir elə pul, indi o da pul var kartımda, qalıb əlimdə. Bu səbəbdən də artıq sözü gedən ödəniş aparatlarından istifadə dayandırılıb. 19 marşrut üzrə ümumilikdə 206 avtobusda quraşdırılan həmin aparatlar özünü doğrultmadığı üçün indi yeniləri ilə əvəzlənəcək. Nağdı pulla işləyirik. Xəttin ayrıflar da tamam, heç bir sistem işləmir. Aralanıb da aşağıdan. Yəni stokdan aralanıb, indi işlə vəziyyətdə deyil. İşlək vəziyyətdə deyil, yox. O aparatı Sumqayıt Nəqliyyat 1 məhdud məsuliyyət cəmiyyətinin rəhbərliyi gətirib. Və rəhbərlik də onun üçün məsuliyyət daşıyır. 206 maşının hamısında quraşdırılmışdı. Qərar da belə qəbul olundu ki, yəni hamısını quraşdıraq, elə bir dəfəlik sınaqdan bir 5-10 aparatı keçirtməmiş, onların mənfi müsbətlərini dəqiqləşdirməmiş bu addım atıldı. Çox təəssüflər olsun ki, işin təməli doğru düzgün qoyulmadı. İşi bilənlərdən ən azından təcrübə mübadiləsi aparmaq olardı. Amma bunlar baş vermədiyinə görə və bu sistem çox qısa müddətdə çöktü. Bəzi qurumlar həmişə işi elə düzüb qoşurlar, dövlətə ziyan dəyir. Bu qədər pul da batdı. Dövlət büdcəsinə dəyən zərərlə bağlı aparatların gətirilməsində, quraşdırılmasında birbaşa məsuliyyət daşıdığı deyilən qurum Sumqayıt Nəqliyyat 1 məhdud məsuliyyətli cəmiyyətlə əlaqə saxladıq. Bildirildi ki, ödəniş aparatları həmin qurum tərəfindən sifariş verilsə də xarici ölkədən alan özəl validator şirkətləridir. Yəni bunun üçün dövlət büdcəsindən hər hansı maliyyə ayrılmır. Onu da qeyd edək ki, sentyabrda Sumqayıtda hərəkət edən avtobuslara quraşdırılan və özünü doğrultmayan aparatlar Sankt-Peterburqdan alınmışdısa, yeniləri Türkiyədən sifariş olunub və yaxın vaxtlarda ölkəmizə gətirilməsi nəzərdə tutulub. Ödəniş sisteminin nə zaman tətbiq olunacağı isə hələ ki məlum deyil. Səbinə Qurban, Feyruz Rasimoğlu, ARB Xəbər.